Bakıda yol polisi gecəni qayda pozan sürücülərlə mübarizə apararaq keçirdi. Maşın vurulub qabağa. Vurulan kimi peredok. Vurulan da peredok qalxır. Rəis, yığılıb da bütün yol qoydu. Peredok meydok heç nə yox idi. Yığılıb zəhrimar beləncə oldu. Aydın, başqa bala təkərləri. Reyd maraqlı görüntülərlə yadda qaldı. Maşına qadağan olunmuş pərdə taxanlardan tutmuş sərxoş sürücülərə dək bir-birinə maraqlı məqamlar kameralardan qaçmadı. Cazı versən, cazı versən. Cazı versən, bir dəqiqə. Gördüyünüz kimi sürücü avtomaşına zavası hesab olmayan. Üstən sürücü hazırlanmış. Alaba vatanlıq pərdə quraşdırmışdı və avtomaşının arxa sürücülərində dəyişiklik edərək avtomaşının qabaq hissəsini qaldırmışdı. Qayda pozanlar cərmələndi. Elə bu əcnəbilər kimi. Gecənin başqa qəhrəmanları isə bu qanunsuz taksi sürücüləri. Daha doğrusu, taksi cildinə girmiş avtoşlar oldu. Onların maşınlarındakı əsas problem konstruksiyalarındakı dəyişikliyi idi. Sənətimi də benim hər şeyimdir. Qaçmam eləmir. Normal dövlət idi. Siz... Yol polisi gecə boyunca arxa və yan küçələrə pərdə və plyonka vuraraq şəhərdə gəzən sürücülər də qənim kəsildi. Keçən həftə belə almışsan, pərdələr üstündə olur. Bir həftəni belə satır. Sənədləri var da. Yol polisinin gözü qarşısında qəza törədərək uzaqlaşmağa çalışan bu yük maşının sürücüsü isə polisdən qaça bilmədi. Heç bir sənəd olmayan sürücü hansı maşını əzdiyini belə bilmirdi. Necə burada hadisə eləcəsən, sağ pavuru deyəndə 04 avtomaşının əzdiyini. Hadisə olmuşdu burada, maşınlar da gəlib buranı kəsib. Maşınlar kəsib, benim 04 pavuru dedirsən, sağ pavuru dedirsən. O maşın vur, senin maşın dalınca yerin olduğunu. Heç yenə qaçma maşınlar. Sən yedi barını saxlayıb qayıb. Görüşümüzü bir adı yoktu. Sen sənətləriniz təqdim edin. Yok, maşınız yok sağlamanız. Sənətləriniz yoktu. Yok. Bəs sənəsiz niyə qarə edirsiniz avtomaşını? Maşının sahibində. Gecə boyunca avtomobilə müxtəlif səs siqnalları qoyan, maşının konstruksiyasını dəyişən sürücülər də cərmələndi. Maşınları isə cərmə meydançasına aparıldı. Mütəmadi bu cür tədbirlərin keçirilməsi ilə əlaqədar təhlükəsizliyi təmin etmək niyyətindəyik.